Qorxağı var, igidi var. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlayası bir qara paltarlı gözəl qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaşım olacaq, yadım olacaq. Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlattığın qadın olacaq. Göz yaşları yuduqca başlaşdı. Qəbrində qurcalanıb deyəcəksən, İlahi, illər boyu ağlattığın bu qadın görən necə saxlayıb bu qədər göz yaşını? Bir cəkərə nə saçını oxşamışam, nə gözünü öpmüşəm. Gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm. İndi görən niyə çəkir dərdimi? Bu qadın başdaşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa, məni söysə yaxşıdır. Yeri qara paltarlı qadın. Kiri qara paltarlı qadın. Bu qəbir də min qəbirdən biridir. Başdaşımı bəsdi, bastım bağrına. Bütün mənə ağlayanlar kiridir. Sən də kiri. Qəbrim damır. Ağlama.